qanunu sayırsınız mı? Sizin nəyə görə həbs ediblər? Hollandiyadan Azərbaycana deportasiya ediləndən sonra Bakıda yoxa çıxan blogger Natiq İspatovdan xəbər var. Natiq İspatov həbs olunub və məhkəmə onun barəsində 30 sutka həbs cəzası çıxarıb. Natiq İspatov polisə müqavimət göstərdiyinə görə məhkəmə qarşısına çıxarılıb. Bugün Bakı Apellyasiya Məhkəməsində Natiq İspatovun 30 sutka həbs cəzası ilə bağlı verdiyi apellyasiya şikayətinə baxılıb və ilkin instansiyanın qərarı qüvvədə saxlanılıb. Xatırladaq ki, Natiq İspatov Hollandiyada mühacir həyatı yaşayırdı. O, blogger Orduxan Teymurxanla Azərbaycan hakimiyyətinə qarşı etiraz aksiyalarında fəal iştirak edirdi. Bakıya deportasiya edilməsindən sonra bu ilin iyunun 12-sində o yoxa çıxıb, sonradan onun polis tərəfindən saxlanıldığı bildirilib. Ailəsi onun mühacirətdə siyasi fəallıq göstərdiyi üçün həbs olunduğunu bildirir. Natiqin qardaşı Anar İspatov da Hollandiyada mühacir həyatı yaşayır və onun da deportasiya olunacağı ehtimalı var. Hüquq mühafizə orqanları Natiq İspatovla bağlı hər hansı məlumat yaymayıb.